Salam, Kanal 13-ün efirində mən Lamiya Şerpanovanın təqdimatında günün əsas xəbərlər buraxılışına baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Azərbaycanlı heyət üzvü Fərman İsmayılovun qətlə yetirildiyi Mozart gəmisinin 4-cü kapitanı Furkan Yarenə məxsus səssiyası yayılıb. Səssiyasında kapitan Fərman İsmayılovun cənazəsinin hələ də göyərtədə olduğunu, özünün isə yaralandığını bildirir. Murat Alay ben, Murat Alay. Duyuyorum. İyi misin kardeşim? Şimdi grupta... İkinci mahalli soracağız. Tamam, sen sakin ol, sıkıntı yapma, şirket görüşmelere başlamış. Şu an durumun nedir, onu söyle bana. Merak etme. Kör bir şekilde seyir yapıyorum Murat. Kör bir şekilde seyir yapıyorum. Ben de bacağımdan yaralandım, söylemedim bir şey de. Tamam, sen... Nasıl söyleyeyim? Ya... Bir şey yok da şey, bütün radar hepsini sökmüşler kablolarını. Hiçbir şey çalışmıyor. Bir tek radar çalışıyor. Tamam. Sen sıkıntı yapma Furkan. Sahilden uzaklaşmaya bak. Topal gidiyor bir şirket. Mesela. Vallahi rota verdiler. Verdikleri rotada götürüyorum gemiyi. Başım felaket ağrıyor. Baş mühendisinden kaldık işte. Bir de yağcı kaldı. Yağcının da karnında şanapmer var. Kurşun var. İkinci mühendis öldü. 15 kişiyi aldılar. Ben de götürüyorum gemiyi. Tamam, sakin ol Furkan. İkinci mühendis şu an nerede? İkinci mühendis şu an nerede? Ben sakinim, bir şey yok ya. Tamam. Cenaze şeyde ya, şeyde yekede. Daha kaldırmadık onu şeyine. Ceset torbası arayacağım, aşağı ineceğim, daha işler duruyor. Sürekli şirkette şeyde sarı haber halinde işte. Onlar da takip ediyorlar. Geminin bari ayrı bir sistemi var. İzleme sistemi, tracking. Tamam. Oradan takip ediyorlar. Rota böyleymiş, böyle gidiyoruz 160'a. Bakalım. Tamam, sen sakin ol kardeşim. Geri her şey halde olacak inşallah. Bakalım işte, gemiyi sağlam bir yere götürüyorsun. Ha? Sen sakin ol, geri her şey halde olacak inşallah. Bir sıkıntı yapma kendine. Anlamadım. Kadarak etme. Olacak olacak ya. Ben şey, kurtulduk biz de. Yazık. Ötekileri var ya, döve aldılar ya. Dövdüler abi, çok fena dövdüler. Şirket acenteyle falan temasa geçmiş. Söylediler mi sana? Mesela. Söylediler. Ben yaptığım haberde beni arıyorlar sürekli. Ben de şimdi bir ağrı kesici mi alsam diyorum da tek başımayım harbiyada almamayı düşünüyorum. Çünkü uyku tutarsa yani ne ayısım var ne bir şeyim var. Kör topal gidiyoruz, bir de çarpmayalım bir yerlere. Tamam, sen kendine dikkat et. Ayısam bile yok yani. Harika cihazları kutusu yok gibi. Çift teknisyen. Aynen. Şey yok, sıkıntı yok. Dikkat et sen de kendine. Gemide misin? He, şu an gemideyim ben. FPV'den arıyorum ben de seni. Eyvallah, sağ olun. Tamam, hadi fazla meşgul etmeyin. Ben şirketten bana ararlar. Kimsen cevap gelmemişti, internette gitti. Tamam, hadi görüşürüz. Tamam, ben seni ararım, tamam mı? Tamam. Hadi görüşürüz. Hadi Pelin'e bir şey söyleme lan. Xatırladaq ki, ölkə mətbuatında Fərman İsmayılovun öldürülmə anı olduğu iddia edilən kadrlar yayılıb. Səssiyasını yayan Zafer Halatçı isə ölkə mətbuatında yayılan kadrları səssiyasının üzərinə şərt olaraq əlavə etdiyini bildirib. Qeyd edək ki, yanvar ayının 23-də Qərbi Afrika ölkəsi Qvineya yaxınlığında Mozart adlı Türkiyəyə məxsus gəmi Nigeriya quldurları tərəfindən qaçırılıb. Nigeriyanın Lagos şəhərindən Cənubi Afrikanın Cape Town şəhərinə yola düşən gəminin heyət üzvündən 15-i girov götürülüb. İkinci mühəndis, əslən Azərbaycanlı Fərman İsmayılov isə quldurlar tərəfindən öldürülüb. Bu arada yanvarın 23-də Nigeriya sahillərində dəniz quldurlarının hücumuna məruz qalan Türkiyə şirkətinə məxsus gəmidə öldürülən Azərbaycanlı Fərman İsmayılovun cənazəsi Qabona gətirilib. Bu barədə Türkiyənin Xarici İşlər Naziri Mövlüt Çavuşoğlu məlumat verir. Stat, öldürülən Azərbaycanlı qardaşımızı gəmidən götürüb Qabona gətirdik. Orada İslam qaydalarına uyğun şəkildə cənazə işləri görülüb. Cənazə Qabon hökuməti tərəfindən ayrılmış helikopterlə paytaxt Libreville aparılıb. Statın sonu. Türkiyə Xarici İşlər Nazirliyinin rəhbəri bildirib ki,
Ferman İsmailovun nəşi sabah Libreville'dən Türkiye Hava Yollarına məxsus təyyarə ilə Türkiyə, oradansa Azərbaycana çatdırılacaq. Prezident İlham Əliyev yanvarın 25-də Azərbaycan Respublikasının ərazi bütövlüyünün, müstəqilliyinin və konstitusiya quruluşunun müdafiəsi ilə əlaqədar əlilliyi müəyyən edilmiş şəxslərin və şəhid ailələrinin sosial məişət şəraitinin yaxşılaşdırılması ilə bağlı bir sıra tədbirlər haqqında sərəncam imzalayıb. Sərəncamda Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin aşağıdakı şəxslərin 2021-2025-ci illər ərzində mərhələlərlə mənzil və ya fərdi evlə təmin edilməsi üçün Azərbaycan Respublikasının prezidenti ilə razılaşdırılmaqla tədbirlər planını təsdiq edib həyata keçirmək tapşırılıb. 2014-cü il yanvarın 1-dən 2020-ci il yanvarın 1-nə dək yerli icra hakimiyyəti orqanlarında yaşayış sahəsinə ehtiyacı olan qismində uçota alınmış və Azərbaycan Respublikasının ərazi bütövlüyünün müstəqilliyinin konstitusiya quruluşunun müdafiəsi ilə əlaqədar əlilliyi müəyyən edilmiş şəxslər və şəhid ailələri, habelə uçota alınma tarixindən asılı olmayaraq Çernobil Atom Elektrik Stansiyasında qəzanın ləğvi ilə əlaqədar əlilliyi müəyyən edilmiş şəxslər. Yerli icra hakimiyyəti orqanlarına tapşırılıb ki, sərəncamda göstərilən şəxslər barədə məlumatları Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə təqdim etsinlər. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin müraciəti əsasında bu sərəncamda göstərilən məqsədlər üçün torpaq sahələrinin ayrılmasını təmin etsinlər və hər il görülmüş işlər barədə Azərbaycan Respublikası Prezidentinə məlumat versinlər. İqtisadiyyat Nazirliyinə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin təklifləri əsasında bu sərəncamda göstərilən tədbirlər planının həyata keçirilməsi üçün tələb olunan vəsaitin 2021-ci il dövlət büdcəsində dövlət əsaslı vəsait quruluşu bölgüsünün layihəsində 2022-2025-ci illərdə isə hər il dövlət büdcəsinin tərtibi prosesində dövlət əsaslı vəsait quruluşunda nəzərdə tutulmasını təmin etmək tapşırılıb. Bugün Prezident İlham Əliyev İranın Xarici İşlər Naziri Məhəmməd Cavad Zərif ilə görüşüb. Görüşdə İran-Azərbaycan münasibətləri və regional əməkdaşlıq məsələləri müzakirə olunub. İlham Əliyev iki ölkə arasında əməkdaşlığın səviyyəsində məmnunluğunu ifadə edib. Stat, biz son illər iki qardaş ölkə arasında siyasi və iqtisadi nəqliyyat və energetika sahələrində əməkdaşlığın çox yaxşı nəticələrini gördük. Statın sonu. Prezident həmçinin Şimal-Cənub nəqliyyat dəhlizi kimi layihələrin həyata keçirilməsini uğurlandırıb. Keçən il bu dəhlizlə daşınmalar 20% artıb. Bu, çox müsbət nailiyyətdir baxmayaraq ki, biz onu tam başa çatdırmamışıq, deyə Prezident İlham Əliyev bildirib. Regionda yeni vəziyyətlə əlaqədar özəl investitorlar və dövlət qurumları üçün yeni imkanlar, yeni qapılar açılır, deyə dövlət başçısı əlavə edib. Prezident həmçinin ümidvar olduğunu bildirib ki, bu yaxınlarda Araz çayı üzərində körpünün təməl qoyma mərasimi keçiriləcək. Öz növbəsində Zərif ilk növbədə Azərbaycan xalqının işğal olunmuş ərazilərin azad edilməsi münasibəti ilə təbrik edib. Azərbaycanın ərazi bütövlüyü bərpa olunduqdan sonra azərbaycanlıların öz yerlərinə qayıtmasına imkan yaradıldıqdan sonra İranın kömək etməyə hazır olduğunu bildirib. Onun sözlərinə görə İran tərəfi üçün energetika, azad edilmiş ərazilərin bərpası, kənd təsərrüfatı prioritetdir və İran şirkətləri bunda iştirak etməyə hazırdır. İran həm də Şimal-Cənub və Cənub-Qərb dəhlizləri çərçivəsində fəaliyyət göstərmək istəyir. Bundan əlavə, Tehran, Xudafərin və Qız Qalası su qovuşaqları layihələri üzrə elektrik enerjisi istehsalında da əməkdaşlığa hazırdır. Azərbaycan Respublikasında əlilliyi və sağlamlıq imkanları məhdud olan şəxslərin sosial təminatı sahəsində rast gəlinən korrupsiya hüquq pozmalarına yol verən vəzifəli şəxslərin ifşa olunması istiqamətində prokurorluq orqanlarının kompleks tədbirləri davam etdirilir. Belə tədbirlərdən biri kimi uzun müddət Masallı rayon Mərkəzi Xəstəxanasının direktor vəzifəsində işləyən Nəzərov Cəlil Orucoğlunun həmin tibb müəssisəsinin həkim məsləhət komissiyasının sədri kimi vətəndaşlardan əlillik dərəcəsinin müəyyən edilməsi üçün rüşvət qismində müxtəlif məbləğdə pul vəsaiti alması barədə daxil olmuş vətəndaş müraciətləri əsasında Baş Prokuror yanında Korrupsiyaya Qarşı Mübarizə Baş İdarəsi tərəfindən
əməliyyat axtarış tədbirləri keçirilib. Həyata keçirilən ilkin tədbirlərdə Cəlil Nəzərovun ona müraciət edən iki vətəndaşdan əlillik dərəcəsinin təyin edilməsi üçün tələb edilən xəstəlik tarixçələrinin hazırlanması və səhiyyə müəssisəsinin göndərişinin tibbi sosial ekspert komissiyasına göndərişlərin reyestrinə daxil edilməsi müqabilində onlardan tələb etdiyi cəmi 4500 manat pul məbləğini 2020-ci il ərzində ayrı-ayrı vaxtlarda rəhbərlik etdiyi tibb müəssisəsinin inzibati binasında şəxsən və qeyri-rəsmi köməkçisi olan Sultanlı Davud Məmmədoğlu vasitəsilə təkrarə rüşvət qismində almasına, ha belə işlədiyi dövr ərzində çox sayda digər sağlam və həqiqi xəstəliyi olan vətəndaşlara xəstəliklə bağlı saxta tibbi sənədlərin hazırlanması, həmin sənədlərin reyestrə daxil edilməsi müqabilində müxtəlif məbləğlərdə pul vəsaitini rüşvət qismində almasına dair əsaslı şübhələr müəyyən edilib. İş üzrə Cəlil Nəzərovun Masallı rayon mərkəzi xəstəxanasının inzibati binasındakı xidmət otağında və digər aidiyyəti ünvanlarda axtarış aparılan zaman 2015-ci ilin əvvəllərindən başlayaraq pensiya təyinatı üzrə göndərişlərin verilməsi, xəstəliklər üzrə diaqnozların müəyyən olunması və s. təyinatlar üzrə çox sayılı vətəndaşların adlı, siyahısı və həmin vətəndaşlardan alınan müxtəlif məbləğlərdə pul vəsaitlərinə dair qeydlər olan dəftərçələr, milli və xarici valyutada olan pul vəsaitləri, xəstəxananın mühasibatlığından isə 49 ədəd plastik hesab kartı və müxtəlif tibbi sənədlər aşkar olunaraq götürülüb. Qeyd edilən faktlar üzrə Baş Prokuror yanında Korrupsiya Qarşı Mübarizə Baş İdarəsində Azərbaycan Respublikası Cinayət Məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanmış, toplanmış ilkin sübutlarla Cəlil Nəzərov 23 yanvar 2021-ci il tarixində Cinayət Məcəlləsinin 311.3.2-ci maddəsi ilə təqsirləndirilən şəxs qismində cəlb edilərək barəsində məhkəmənin qərarı əsasında həbs qətimkan tədbiri seçilib. Bakı Apellyasiya Məhkəməsində ləğv olunan kütləvi informasiya vasitələrinin inkişafına dövlət dəstəyi fondunun keçmiş icraçı direktoru Vüqar Səfərlinin apellyasiya şikayəti üzrə bugün keçirilməli olan məhkəmə iclası baş tutmayıb. Hakim Ramin Qaraqurbanlının sədrlik etdiyi proses yanvarın 26-sına təxirə salınıb. Qeyd edək ki, Binəqədi rayon məhkəməsində Vüqar Səfərli barəsində 4 ay müddətinə həbs qətimkan tədbiri seçilib. Vüqar Səfərli KİFDF-yə dövlət büdcəsindən ayrılan vəsaitlərin xərclənməsi zamanı aşkar edilmiş qanun pozuntuları ilə əlaqədar hesablama palatasından daxil olmuş materiallar üzrə Baş Prokuror yanında Korrupsiya Qarşı Mübarizə Baş İdarəsinə başlanmış cinayət işi üzrə həbs edilib. Ermənistanın keçmiş müdafiə naziri David Tonayan mətbuatı olduqca maraqlı açıqlama verib. O deyib ki, 2-ci Qarabağ müharibəsində Rusiya öz müttəfiqlik öhdəliklərinin icrası üçün maksimum şəkildə çalışıb. Stat, bütün müharibə ərzində mən Rusiya müdafiə naziri Sergey Shoigu ilə daimi kontaktda olmuşam. Elə günlər olub ki, biz gündə bir neçə dəfə telefonla danışmışıq. Aydın səbəblər ucubatından bütün detalları açıqlamayacağam, amma bir mənalı şəkildə deyilmişim. Deyə bilərəm ki, müharibə şəraitində Rusiya öz müttəfiqlik öhdələrinin icrası üçün maksimum şəkildə çalışdı. Statın sonu. Rusiya prezidenti Vladimir Putin Davos Dünya İqtisadi Forumunda çıxış edəcək. Bu barədə Rusiya prezidenti mətbuat katibi Dmitri Peskov məlumat verib. Onun sözlərinə görə Putin yanvarın 27-sində Davos İqtisadi Forumunda çıxış etməyi planlaşdırır. O ki, qaldı müzakirələrə, onlar adətən qapalı rejimdə keçirilir deyə Peskov deyib. Xatırladaq ki, Rusiya prezidenti Davos İqtisadi Forumunda axırıncı dəfə 2009-cu ildə çıxış edib. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.